gönderdiğim mektubun cevabını göndermekten korkmamalıydın. Mektubunuz korkulu mektup idi. Halifenin nevesi tarafından gönderilen mektuba da korkulu mektup demek olar. Korkunun esas cihetini teşkil eleyen mesele de ile sizin emirin kızı halifenin nevesi olmağınızdır. Mən yoxsul bir şairim. Gönderdiğiniz mektubdan belə çıxır ki, siz şiiri və musiqini sevirsiniz. Şiir və musiqi mənim ruhumun yeganə qıdasıdır. Oxuyub çalanlardan, şiir yazanlardan kimi çox sevirsiniz? Mən Bağdatda təhsil aldığım vaxt məşhur oxuyan, çalan və şiir yazan qadınlardan Türfə və Zəhv xanımı çox sevərdim. Aha. Bağdadın ən məşhur oxuyan və gözəl qadınlarından Dürrətül Bağdadı ancaq bir kərə görüb və eşidə bildim. Siz Məhsədi xanımın çalıb oxumasından xəbərdar mısınız? Eşitdim, lakin görə bilmədim. Siz onun Gəncəyə qayıdıb gəlməsinə kömək eləyə bilməz misiniz? Sən onu sevməməyə söz verirsənmi? Mən onu indi də gələcəkdə də bir sənətkar şair kimi sevəcəyəm. Gözəl qız, mən çox gəncəm. Məhsədi xanımsa olduqca ixtiyardır. Mən onu bir qadın kimi yox, bir şair kimi sevirəm. Mənim canıma and içə bilərsən mi? And içə bilərəm. Lakin hansı bir əsasla mənə inana biləcəyinizi təyin eləyə bilmirəm. Məndə əsas vardır. Şair qəlbi daşıyan bir zat ona inanan bir qızı aldatmaq istəməz. Fikrinizlə şərikəm. İndi deyin görüm, Məhsədi xanımın qayıtması işinə kömək eləyəcəksizmi? Söz verirəm.